yaxşı oxudu. Amma intihası bir cürət edib demək ki, bu Murad Ərzəyev yaradıbdır. Niyə demirlər? Tacirdən ehtiyat edirlər, nədir, ben başa düşmədim. Qorxurlar mı tacirdən? Yox, qorxurlar, elə yox. Nə qorxacaqlar? Prosta heç kim istəməyib söhbət uzadı. Öz, bəlkə de onlar da bilmirdi. Mən təyyarının özünə böyük hürmətim var, təyyarın mənə böyük hürməti var. Amma bu şey damma olmaz axı. Mən, kimlər, hə, bəli. Mənim mahnı, üzr istəyirəm. Bir şey, mənim mahnılarımı Flora Kərim baba, Mirzə babayıb, Oxtay ağayıb, Akif İslamzadə, sonra Qədir Üstəmov, Zöhrə Abdullayeva. Bu televizyonda oxuyurlar Murad Ərzəyev, bəs həkər kimi. Mən kimdənsə pulla mahnı alıb öz adıma çıxartmıram. Kimlərə haqqınızı halal eləmirsiniz? Zəhmətimi yerə buranam. Kimlər? Adlar çəkin də. Çoxdur da, 1-2 olsa adını çəkəyim. Eyb yoxdur, bir 5-inin adını çəkək. Bir ev uşaqları mən nə zulüm çəkmişəm. Amma haqqınızı yerə vuranlara... Vuranlara haram olsun onlara. Halal eləmirəm zəhmətimi. Çünki mən nə zulmula çəkmişəm. Gecələr qəsinsada mən hamı yatırdım, mən yatmırdım. Durub, taksi tuturdum, gedirdim orada, çayxanada çay axtarırdım. Görüm, harada çay satırlar. Gedirdim, axırana vardı. Dedi, termosumda çay veriyor, bir stəkan veriyor. Dedim, yox, ya, aparmaq istəyirəm. Dedim, termosu neçə satsan? Elə bir dedi, 1 manat. Dedim, sana 5 manat veririm, 1 manat. Apardım, elə biri Aygün veriyor baba. Sabah konserdə çıxacaqdı, xalq qarşısı. Dedim, su içmə, ala çay iç. Özü eşidir, özü biləcək. O necə o münasibət istə? O da deyəsən, biraz xətrinizə deyib. Balam öldü, oğlum öldü, oğlum da ansambildə. Mən ona görə nə qədər müddətçə çıxmıram. Deməli, oğlum öldü. Allah rəhmət eləsin. Teymir Əmiraq, Tacir Şahmalı oğlu. Sonra, ondan sonra kimi deyim? Tacir Şahmalı oğlu Aygün. Aygün. Gəlmədilər, onlar yasa gəlmədilər. Amma mən yas onların yasına getmişdim. Onların evində olan Tacirin qardaşının 2 dəfə yasına getmişim. Gəlmədilər. Bilmədim niyə. O adamı ki, onlar bilsin ki, yadlarına tutsun ki, mən onlara qarşı nə eləmişəm. Eləsi olur ki, amma mənim, keçən dəfə mən demişəm sizə, iş yerimdə olanda, yaradıcılıq mərkəzində, ayaqqabılar olmuyor və ayaqqabı almışam. Bir başqası olmuyor, bir başqa almışam. Heç hava qoymamışam ac qalalar. Cibinə pul da qoymuşam. Bütün ansamın uşaqları, hamısı şahiddir buna. Axır belə. Zəhmətimi bab elə yerə vururlar. Ona görə fikirləşdim ki, mən nə qədər səhv eləmişəm. Evimə baxmamışam. Mən 2002-ci ildən bu günə qədər kirakeş qalıram. Bakının 7-8 dənə tuşkasında təsəmmüzə gətirdim. Amma bu cür adsan qazanan tələbələrin yəni, güya imkanı olmadı mı sizə? Qəşə imkanlar var. Qalada, Qobuda, haradasa, lap biraz kənarda bir... Hamısı fəxr edir ki, 2-ci mərtəbədə qaldım. Axırdan mən də dedim ki, elə mən də 2-də qaldım. Yanım dedim. Dedim, siz qalırsınız 2 mərtəbəli evin 2-ci mərtəbəsində. Mən 16-cı mərtəbənin 2-cisində qalırım. Kirakeş. Bağların göstərirlər. Evlərin göstərirlər. Nə bilim, nələr göstərirlər, açıqlamasın danışmıram. Ehtiyac deyil. Tacirin söhbətindən deyim də, tacirin. O, Moskvada bir hadikə hesab olub. Onu çıxar, çıxmaz. Uşaqları deyirəm, hamısı yığmışam. Deyirəm, uşaqlarım, hazırlaşın, yemək gedəcək. Uşaqları deyirəm, hazırlaşın, yemək gedəcək. Gülüm, hamısı başını sallayıb, heç kim dillənmir. Abala, niyə durmuşsunuz? Gedin də. Görüm, heç bir dinmir. Dedim, mən niyə dinmirsiniz? Dedim, məlim, Tacir bizim hamımızın pulumuzu udub. Udub? Udub. Necə udub? Oynayıblar. Oyun oynayıblar, qumar. Oyun oynayıblar. Hə, pulumuzu udub. Saldım onu içəri, Taciri. Qapını bağladım. Dedim, heç arasınma, qalasan orada. Neçə yaşı var idi onda? Balaca uşaqlar. Hamısın. Sonra opşum, qapını bağladım. Dedim, heç bir. Getdim. Dedim, əl, sonra birdən bir şey zad olar. Gəlin, baxın, o qapının deyişini görün, birdən bir şey zad olar, özünə bir xəsarət yetirər, ilişərəm də, pis vəziyyətə qalarım. Gəldim, deyişdən baxdım ki, prostinaları küb, ağzı aşağı 5-ci etajda. Girdim içəri. Düşmək istəyir oradan şəhər. Düşmək istəyir. Qapını açdım, tez tutdum, çıxartdım, qəşək dərsim verdim orada. Aldınız mı pulları?
Yok, hiçbir şey eləmədi. Bilmədi. İçəridə yatmışam, bir de görüm polis girir içəri. Deyirəm, mən Qarabağ bilbirləri ara, polis ara, mən geyinəmişəm, mənim başıma nələr gəlib. Nə olubdu? Bəs bizlə gedəcəyik, addeliyyəniyəm. Niyə? Dedim, nə olub? Bir təhər başa saldım, razıca çoxdan rus dilində. Böyrdə biri də vardı, o da bir başa düşürdü. Bir o deyilə, nə olub? Uşağa deyib ki, duruq, tabay edin, kuruq, bir sebedi. Apar bəyinlə fırlanı, bəyinlə satıb. Mənim başıma nə oyunlar... Bir bir dairə sürüyün. Bir kuruq da, bir kuruq eləyim, adın kuruq, elə o adın kuruqundan da geçir. Da belə şeylər. Oğlunuz nədən rəhmətə getdi, onu soruşacaqdım biraz. Oğlum əvvəl. Bilsin nətər, arzu idi oğlum. Burada da şəkili var, təqdim o da vaxt elə. Tamışaçılara təqdim olunur. Deməli, gəlib evə, anasına deyib ki, su töyb başımı yiyorum. Neçə yaşı var idi? İki tane oğlu var. Biri Türkiye'de okuyor, biri de Azide, Azi Akademiyasında. Böyle diye bir şey. Gidip köyüne iş yerine 28'de. Gidip orada soldan yıkılıp ölüp. Ay vay. Böyle. Allah rahmet eylesin Murat Malim. Şehirle tabajım onu. Ona görə bir müddət çıxmadım televizorə, bir müddət çıxmadım televizorə. Ağır elə oldu ki, qismət oldu ki, bu günləri gəldim. Aqil Abbas, həm sizə təşəkkür elədi. Mən də ona təşəkkür edirəm ki, o sizin verişləri baxandan sonra bir maraqlı bir şey yazdı. Oxudunuz, oxumadınız? Oxudum, oxudum, təqdim elədi. Qarabağ bülbülən rəhbəri Murad Rzayev deyil, Nemeslərdir. Nemeslərdir. Təqdimatım gedib Mədəniyyət Nazirinə Polad Bülbüloğlunun vaxtında. Gətirib elərə qədəmdə Muhammed Əbinin müdirinə Qarabağ bülbüllərin rəhbəri. Ad veriblər, Fəxrat. Mənim təqdimatlarım gidib adı veriblər mənə. Aqil müəllimə dedim ki, bəs Murad Rzayev bundan sonra Qarabağ bülbülləri yetişdirərmi? Bəli, bəli. Elə sualı verib. İncimişsə amma bu öhdə zərbələrdən sonra yenə həvəsiniz olarmı? Yox, var, həvəsim var, uzaq qəşər uşaqlar var. Nə qədər festivallar var, muğam müsabiqəsi deyil. Popstardır, Azaristardır, Yeni Ulduzdur, nələm, muğam sonra qoyduğum nəydir, biri də. Hamısı bizim uşaqlardır, nə qədər çoxu. Çoxu bizim uşaqlardır. Yəni, həvəs var bu gündə. Əlbəttə, həvəs. Nə lazımdır onun üçün ki, Murad Rzayev yenidən başlasın? Hamil müəllim, biri deyəsən ki, mən o qədər istedar hazırlamışam. Tanınmış adamlar hazırlamışam. Demirəm, 20 nəfər, 30 nəfər. Sayı hesabı yox. Yəni, bu gün nə lazımdır ki, Murad Rzayev yenidən, belə deyək də, mənəvi dəstək başda var, bu heç. Bir də maddi dəstək olmalıdır, yəqin ki, bir mərkəzdə sizə yer verilməlidir. Yox, maddi dəstək, yəqin ki, yoldaşlardan ola bilər, elə bir adam olar. Bax, bəlkə bizi izləyənlər arasında dəstək vermək istəyən var. Yəni, nə lazımdır Murad Rzayevə əsas nədir? Mən bir dənə oğlumun 40-ı təzə çıxıb, biraz keçsin. Keçsin. Ondan sonra. Dəvət edeyim sizi də gələrsiniz canlı yayıma bir səslə nə? Mən inanıram ki... Mən 100%. Bu dəstəyi verəcəm mən. Efir dəstəyi mənlə. Televiziyanın hansı kanalına baxıram bizim uşaqlar da orada oturandı. Bu qədər tələbəsi olan adam niyə kirayədə qalır? Nə bilim. Niyə? İsmailda deyibim orada. O da uçuq ev. Siz oradan da düz elədinizmi məcburi köçkün dövründə İsmaillıda qalmaqda? Ora yetim o, yezinəmiz orada olurdu, ona görə yetim ki, biraz tanış adam oldu. Amma deputatımız da dedi, səhv elədi. Və doğrudan da səhv elədim. O boyda icra başçı çağırırdı mən dəfələrlə, çağırırdı. İşdən çıxırdım, ərzə verdim işəm, deyirdi, çıxma, nə qədər nizam məllim, nə qədər deyirdi, çıxma, yenə də çıxdım. Elə bilim ki, rahatım, gəlb oturam məhlədə, ora baxıram, bura baxıram, darıxıram. Hansı məhliyyədə gedirəm, cəmatın hamısının ünsiyyəti məndən gözəl, hamısı tanıyırlar, bilirlər, Allah köməklər olsun. Xanım salistləriniz olub. Bəli. Amma onlar bugün gündəmdə deyirlər. Ümumiyyətlə, tək xanımlar yox. Bəylər də var ki, biz 8 ayda çəkirik. Elə doğrudan da Murad müəllim demişkən, bu 8 ay ərzində çəkdirlərimin, demək olar 70%-i Qarabağ bülbüllərində olublar. Həm məşhur olanları, həm də unudulanları da var. Bu unudulanların unudulmasında günah kimdə olur? Medianı bilirik, bu qoyduq, amma özlərində günah görürsünüz. Özlərində günah əlbəttə ki, həqiqət əlbəttə ki. Kimisi evləndi, uzaqlaşdı, kimisi... Bəli, bəli, başqa bir sahəyə baxdılar. Məsələn, Qarabağ bülbülləri dövlət mükafatına layiq görülür.
filmisi. Onlara necə qayğılırlar, nə qarırlar. Haqqınızı dananlara bir daha, haqqınızı unudanlara, sizi belə kövrəldənlərə, əziyyətinizi yerdən yerə vuranlara nə deyərdiniz? Deyərəm ki, Allah Teala sizə böyük ömür versin. O çəkdiyiniz əzabı elə o qədər çəkin. Qısa eləməsin. Canlar qutarar. Yəni ki, səhv tanışmadım. Düz, maraqlı. Böyük ömür arzulayıram onu. Uzun ömür arzulayıram. Amma qov mənəvi zulmları çəksinlər ki, biz ona qarşı düz olmamışıq. Üzr istəsələr bağışlayarsınızmı? Bağışlamam, mən nəxtiyarım var ki, Allah bağışlayanla mən kiməm ki, bağışlamam. Hətta dediniz, oğlunuz bax, 40-ı çıxmayıb, Allah bir daha rəhmət eləsin. Yasına gəlməməklərinə belə o dərdin içində görün, müəllimə baxın, görün, ürəyi necə yumuşaq və necə əziyyətini... Yox, gəlməsələr də Allah Amma şükür. Amma yenə də onu düşünmüşsünüz, onu deyirəm mən. Allah şükür, amin müəllim. Yəqin ki, orada iştirak eləyən yoldaşlar gördü ki, nə qədər oraya insan gəldi və nətər hörmət elədilər. Nətər onlar urvatlı o məclisi keçirdilər. Yoldaşınız da var. Sağdır. Var, var. Allah canını sağ eləsin. Piyano müəlliməsidir. Piyano müəlliməsidir. Adı nədir? Bir salam göndərək. Bilura, Bilura xanım. Bilura xanım, salamlayırıq sizi. Sağ olun ki, bax, belə insanı qoruyursunuz, qorumalısınız. Tək həyat yoldaşı deyil. Allah kömək olsun. Və mən sizə söz verirəm, Allah rəhmət eləsin oğlunuza. Bir daha deyirəm, bu söhbətlər 40 mərasimdə olsun, hətta deyə 52 mərasimdə olsun. Ondan sonra biz sizi dəvət edək. Gəlin, bir cəhd eləyək. Bu Qarabağ bülbüllərinin yenidən inkişafı üçün. İki nəvəm var, üzr istəyirəm, onu demədim. Bir Muraddır, mənim adıma. Allah saxlasın. Biri də atamın adına Yunus. Allah saxlasın, Allah saxlasın. Biri akademiyada, Neftkimya akademiyasında oxuyur. Salamlayıram buradan. Biri də Türkiyədə oxuyur. İkisini də salamlayıram. Çox sağ olun, Allah kimi. İkisini də salamlayıram, qulluqlarındayım. Belə də ki, Instagramımız falan hamısı ekrandadır. Bir cəhd eləyək. Mən inanıram ki, bəlkə də elə bugündən bir sənət sevən insan çıxacaq, deyəcək, bax, yer də verirəm, maaş da verirəm. Qardaş, qoy, laf belə pis çıxmasın, nə şərait lazımdır, yaradıram. Hara gedirəm, birini tapıram. Bura gəldim, burada da birini tapdım, üstün xəbəriniz yoxdur. Bir də tələbə ha, yuxarıda bir tələbə tapıb. Bir də görəsiniz ki, televizor dedi. Mən də söz verirəm ki, bir nəfər desin ki, bax, yerim də var, belə deyək, şəraitim də var. Murad müəllimə maaş da verəcəm. Söz yox, maaş da olmalıdır o adam gəlib getməyə. Siz inanırsınız ki, bax, Amil müəllim, canım üçün, ancaq dövlətdən mənə verilən o pedagoji işə görə SSN-in Maarif Akademiyəm. 15 Respublikanın Fəxri müəllimiyəm. Beynəlxalq Ağum Dünya Festival Laureatıyəm. Medallarımı görsəniz nə qədər bilmirəm, görmüşsün, görməmsiniz. Ona görə də bu cür adam 77 yaşında hələ də yetişdirmək istəyir. Allahın dostun deyirəm, tam səmimiyyətimlə, bax, əlimi vicdanıma qoyub yenidən deyirəm ki, o tələbələr ki, orada yetişəcək, 5 aydan, 6 aydan sonra mən hər 6 aydan bir gedib onları ziyarət edib çəkərəm. Efirlərimizə də Allaha şükür, efirlərimiz nə qədər ki, buralardayıq, nə qədər ki, efirlərdəyik, onları təmənnasız çıxardaram. Qorxuram, onlar da onlar kim olar. Həbə, o var da. Hə, biz qorxuram. O var, artıq siz öyrəşmişsiniz mən deyərdim. Yəqin ki, əlbəttə. Məncə öyrəşmişsiniz. Siz yenə də Allah bilir, siz bilirsiniz. Məşk yerimizə var hələliyik. İndi bilmirəm, o binanı sökəcəklər, sökməcəklər. Köçürərik, təzə bir yer olar, köçürərik. Oğlum Fərhət özü mahnıları yazır. Bugün, yenidən Ağdam icra hakimiyyətindən bir təklif gəlsə, dəyərləndirərsinizmi? Nə deyim, icra hakimiyyətimə təşəkkür, fəxr fərmanı da var. Bax, təklifə gəlib, vaxtında rədd elədiniz. Yaxşı mənada deyirik, dedi ki, gəldim Bakıya və s. İsmaillı. Ola bilər, həmin dönəmə düşdü bu inciklilərin çoxu. Bugün, günü sabahdan zəng gəlsə sizə ki, bax, Ağdam və yaxud da başqa bir rayondan. Mən sizi mədəniyyət yerimizə dəvət edirəm, evimizə dəvət edirəm, maaş da verəcəm, nə lazımdır, dəstək olacaq, altı bazarda... Siz inansınız qədənam, mən o məşqimi eləyəndə mən ondan qidarlam ki, mən oradan əməkli verirlər. Onu da alınca getirəm. Gəlmə alqışlayaq, ələ, hamımız burada. Onu da alınca, heç hava getməmişəm. Çünki əskərətə olula, evimizin yanına məni icra başçısı götürür, o vaxt Raykom idi. Raykom məktub yazdı Aziz Bankamada. Məni evimizin bölünə saldırlar, çarşımıza. Barının o tərəbə evi idi, burada çarş idi. Nə ola, xarş edirəm cənab başçılardan. Bu cür zər, bu cür dəyər var qarşımızda. Mənim üçün fəxirdir bir daha deyirəm, hətta 10 il bundan öncəki sujətə baxdım təkrar, orada da bu cümləni demişəm ki, mənim üçün fəxirdir. İndi də o cümləni işlədirəm.
birinizden bir adım gelsin, lap bize çıkış edin, lap Murat Məlimin özünə. Son qrupumdur. Gedər. Son qrupumdur uşaqlar. Cənab Prezidentimiz də yanında və ekranda da təqdim olunur. Murad müəllim, vay vay vay, həyatdır, həyat, həyat, həyat. Öyleysin. İndi bəzi müəllimlər tələbə yetişdirir, deyir qardaş. Hesabını alır. Pulumu da ver. Verir, canım sana. Bax, pulunu da alır. Alır. Pulsuz olanlar da pulunu alır. Pulunu olanlar iki qat alır, yarısını atır arxaya. Onlar düz elədi, siz. Mən düz eləmişəm, başımda yuxarıda. Amma görürsünüz, amma indi siz, sizin yaşayışınıza baxın onların. Eləməyə o bəsdir, o yaşayış elə bəsdir. Getdi yaxınızda və çəkilişəm, mənim iş yerimə gedəndə siz apardınız verişli səpələməyəsiniz. Bəli, bəli, məndən getdiniz. ATV-də işlirdim. ATV-də idi, mənim bundan sonra da badvaldır, da. Amin mənim, sizin bu çıxışdan, sizin çünki bilirsiniz də, biz ailəmiz bilir evdə ki, bu kanala biz baxırıq. Son vaxtları, Vaqim müəllimin vaxtında da baxırlar, az-az baxırdıq. Son vaxtları sizin o proyektinizi bizim çox xoşumuza gəlir. Çox xoşumuza gəlir, çünki o dəqiq hamından dil tapmaq, hamının psixologiyasını bilmək bu böyük şeydir. İntəzə orada müxtəlif insanlar olur. O da fikirdir. Ondan ötürü nə siz, nə digərləri mənə incimesinlər. Baxın, biz dəvət edin. Mədəniyyət nazirinə deməsinim ki, mədəniyyət nazirinə. Buyurun deyin. Yox, nə deyim ki, elə açın Murad Rzayev kindi tapın. İki dəvə, üç dənə yubileyim keçdi. Ağdamda, 88-ci ildə. Zal dolu mədəniyyət sarayı içəri girmək qışın günü. Aprel ayının, mart idi neçə, mart ayında. İçəri girmək mümkün deyil, qapı açıq. Bir də rəmiş idi orada sola. Bizim Qarabağ mübləri bir də rəmiş. Deməli, kaset yoxdur. Yox oldu. İşgə mənim yubiləmi olmayıb. And olsun Allah deyirəm, Allahımız haqqı. Kaset yox oldu. Amma Bakıda, Mahnı Teatrında oldu 60 illiyim, 65 illiyim. Orada Zəlimxan Yaqub, Musa Yaqub, kimlər, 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 hamısı danışılarsa deyil. O qədər adamlar gəldi ki ora. Əgər tale üzümüzə gülsəydi, bugün Qarabağ bülbüllərini, hörmətli Murad müəllimi, Xudu Məmmədov təbrik eləyə bilərdi. Şahmar Əkbərzadə təbrik eləyə bilərdi. Zeynal Məmmədov təbrik eləyə bilərdi. Yusuf Əhmədov təbrik eləyə bilərdi. Famil Mehdi təbrik eləyə bilərdi. Çünki adını çəkdiyim şəxsiyyətlərin hamısı Qarabağ tarixində mənəvi haqq qazanmış şəxsiyyətlərdir. Amin bəllim, haqq özüm deyirəm ki, bax, mənim özümün ölümüşümə. Məktubum var, başlığını yazmışam, yarıdan qalıb bir aydır cimdədir, Mədəniyyət Nazirə. Yazın, göndərin də. Ki, bir maraqlanın ki, bu kimdir? Dəhşətdir, Allahım da olsun, kişinin necə əsəbləşdirirlər. Amin müəllim, sizəm mən heç nə hələ söhbət eləməmişəm. Hələ, danışaq. Arxançılıqda deyirəm ki, heç nə söhbət eləməmişəm. Bir yerdə oturam mənim külliyyətimə baxasınız. Yarısı o qonşunun həyətində. Yarısı o qonşunun həyətində. Yarısı orada, biri qardaşım yerlə. Niyə qiymət vermirsiniz vaxtında görəsən? Ay, bəzi məmurlar, niyə dəstək vermirsiniz? Rəhmətli Heydar Əliyev sağ olsaydı, indi bir dəqiqə mənim, bilirsiniz, nətər, mənim heç olmazsa, məni evlə də təmin eləyərdi, işlə də təmin eləyərdi. Söz tapırıq deməyə, mən şəxsə tapıram. Elə siz bilirsiniz, nətər, o ziyallı, həddini artıq ziyallı, o çeriçur ziyallısınız. Estağfurullah. Yox, mən, bilirsən, nətər, uzun müddətdir evirə çıxıram, uzun müddətdir çox televiziya aslan kənadan tutmuş, duvar əsiyyəzin orada birleşdər də zatda. Mən görmüşəm də, hər şeyi görmüşəm. Allah razı olsun, Allah razı olsun. Çünki onları siz, onların psixologiyasını oxuma, onları deməli başa düşmək, onun nədir, verişiniz gedirik. Gəl danışaq. Gəl danışaq, baxıram də. Murad mən, amma söz verdiniz ha mənə, yaxın günlərdə görüşəcəyik, həm kənarda görüşəcəyik. Həm də ki, mən inanıram ki, mən yaxın günlərdə sizə şəhət xəbər verəcəm və yaxud da özünüz mənə zəng edib deyəcəksiniz ki, başçıdan və yaxud da Mədəniyyət Nazirliyindən bu adım atılır. Mədəniyyət Nazir bircə də maraqlansın, internetə baxsan, Murad Rzayev kimdir, elə birdən ona baxsan. Tez-tez dəyişikliklər olub, indi gələn gənzdir, görək indi mən inanıram ki, yaxşı olacaq. Ay, sağ olun. Mən inanıram ki, yaxşı olacaq. Allahın ki, mənə görək də alın. Yəni, bu kişiyə də xaiş edirəm bəzi adamlardan, mavinlərdən, mavinlərin mavinlərindən də çağırıb deməyin, ged imtihan ver, hələ ondan sonra baxar. Yəni, ən azından bilin qarşınızda kim olacaq da, yəni bunu da deyim sizə. Əlinizi sıxmışsın. Çox təşəkkür edirəm. Minnətdarım. Sağ olun. Təşəkkür edirəm. Gəlin, belə də görüşüm sizlə.
Allah ömür versin. Şad olsun. Sağ olun.